علي فصاحة علي بلاغة علي كرامة مولا. أولا مقامات ölkənin qadın həkimləri ilə görüşdə çıxışdan 16 yanvar 1990-cı il. Tibb və təlim tərbiyə təhsilində qadınların artmasının zəruriliyi. Mənim fikrimcə həkimlik mühüm və lazım olan işlərdən biridir. Çox yaxşı olar ki, bizim bütün sahələrdə qadın həkimlərimiz olsun və qadınlar asanlıqla bir qadın həkimə müraciət eləsinlər. Onun yaxşı həkim olmaması barədə nigarançılıq çəkməsinlər. Mən əvvəllər eşitmişdim, deyirdilər, qadın xəstəlikləri üçün bir kişi həkim var və bir neçə qadın həkim. Amma qadınlar kişi həkimə müraciət edirdilər və deyirdilər ki, o qadınlardan daha güclüdür və daha yaxşı müalicə edir. Yəni, qadınların özləri qadın həkimləri qəbul eləmirdilər. Bu, mədəniyyətin aşağı olmasıdır. Halbuki, şübhəsiz, o qadınlar qadın xəstəliklərini daha yaxşı dərk edirlər. Çünki onların özləri də bu halı yaşayırlar və nə etmək lazım olduğunu yaxşı anlayırlar. Şübhəsiz ki, həkimin ağrı və xəstəliklə tanış olması onun təbabətində təsirlidir. Öz əl-ayaqlarının sümükləri sınmış ortopedistlər daha yaxşı ortopedistdirlər. Yəni, sümüyü sınmış xəstə ilə nə etməli olduqlarını bilirlər. Öz sümüyü sınmayan şəxs sümük sınmağının nə olduğunu bilmir. Qadın da özü hiss etdiyindən və yaşadığından qadınların xəstəliklərini necə müalicə eləməli olduğunu bacarmazmı? Amma təəssüf ki, qadınlar bunu qəbul eləmirlər. O zamanlar belə idi. Bilmirəm, indi belədir yoxsa yox. Buna əsasən, qadın həkimlərin sayı çox olmalıdır ki, qadın xəstələr qadın həkimə müraciət eləsinlər. Yada və naməhrəmə möhtac olmasınlar. Təlim və tərbiyə sahələrində də belədir. Bəlkə başqa sahələrdə var, mənim yadımda deyil. Günün Qadını jurnalına müsahibədən 4 Mart 1988-ci il. Qadının fətvasının qadınlar üçün höccət olması. Mənim fikrimcə, qadın fəqihlər bu sahədə işə girişməli və mövzunu təyin etməklə üç qan məsələsini onlar araşdırmalı və onlar yazmalıdırlar. Güman ki, qadının fətvası ən azı qadın üçün höccətdir. Belə nəzərə çarpır. Yəni, qəzavət məsələsində deyilən iradlar fətva məsələsində güman ki, yoxdur. Belə nəzərə çarpır ki, eybi olmasın. Məşhəd həkimləri ilə görüşdə çıxışdan 4 Mart 1997-ci il Keyhan qəzeti. Mütəxəssis və alim qadınların vəzifələri. Qadınların qadına aid mədəni işinin zəruriliyi. Qadın toplumu qadına aid olan mədəni işi öz işlərinin əsası seçməlidirlər. Qadın təbəqəsini məlumatlandırmaqla onları İslam düşmənlərinin mədəni hücumu qarşısında gücləndirməlidirlər. Qadınlar özlərinin həqiqi şəxsiyyətinin inkişafının, çiçəklənməsinin və dirçəldilməsinin maniyələrini kamil surətdə dərk etməli və bilməlidirlər. Ölkə qadınları ilə görüşdə çıxışdan 13 may 1992-ci il İslam Cümhuriyyəti qəzeti. Təhsilli və alim qadınların qadın problemlərinin həllindəki rolu. Mən bir müddət öncə dedim. Bilmirəm, xanımlar bunu məndən eşidiblərmi? Bəlkə də sizin bəziləriniz eşitmiş olsunlar. Mənim fikrimcə, bu sahədə ən böyük müqəssir qadınların özləridirlər. Yəni, savadlı və təhsilli xanımlar. Qadın məsələsi üçün düzgün mübarizə meydanına girməli olan alim qadınlar, mənim fikrimcə, onlar səhlənkarlıq edirlər. İşləri avam, məlumatsız və ürəkləri bəzən yalnız danışmaq istəyən şəxslərin öhdəsinə buraxırlar. Bu düzgün deyil. İş gərək düzgün şəkildə, peşəkar, ağıllı və hikmətli şəxslərin əlində olsun.